Salam dostlar, bugün sizə kalimbanın qutu açılımını göstereceğim. Bunu elinden alabilsem bu balaca keratanın inşallah qutu açılımını eləyəcək. Gördüyünüz bu kalimba, kalimbalar içərisində ən yaxşı modellerden biridir. Kalimba Türkiyə istehsalıdır. Bir çox ölkələrdə istehsal olunur. Bu məşhur Ceyko firmasının məhsuludur. Deməli Türkiyə istehsalıdır. Türkiyədən almışam. Kalimba bu məhsulun modeli deməli model K17 Ba'dır. Bambu ağacından olduğuna görə Ba'dır. 17 turşuludur, professional kalimbadır. Gəlin kalimbanın qutasılığından tanış olaq. Nə var, nə yox. İçərisində deməli Kalimba Türkiyə adlı bir nota kitabı var. 20-dən çox mahnının notası var burada. Bundan istifadə edib rahatlıkla öyrənə bilərsiniz. Burada Ceyko'ya ait bir deməli kitabça var. Kalimbanın öz kitabçası. İstifadə qaydaları izah olunub, amma bu çincədir. Sonra ingiliscə deməli Fundamental for the Kalimba deyə bir kitabdır. Bu YouTube'da məşhur belə deyək də April Yang adlı bir kalimbaçı var. Onun notalarına əsaslanır. For beginner'dır, yəni təzə başlayanlar üçündür. Burada da eyni qaydada notalar yer alıb və kalimba haqqında müxtəlif məlumatlar, tuşlar haqqında məlumatlar yer alıb. Sonra belə bir qara kalimban qoymaq üçün qara bir belə balaca bir yumşaq bir çantası var. Sonra kalimbanı təmizləmək üçün belə bir bez var. Ceyko'nun özündür. O da gəlin kalimbanın özündən tanış olaq. 17 tuşlu professional kalimbadır bu kalimba. Kalimbanın özü gördüyünüz kimi çox keyfiyyətlidir. Bambu ağacından istehsal olunubdu. Tuşların üzərində deməli nota nömrələri var. Hərflərlə işarə olunubdu. Sonra bu kalimbanı notasına akord eləmək üçün bəzən onun akordu pozula bilir. Hava şəraitindən və yaxud uzun müddət daşıma vəziyyətindən asılı olaraq bu çəkic vasitəsilə biz akord eləyə bilirik. Və belə bir stikerlər var. Notalar fərqləndirmək üçün deməli tuşların üzərinə yapışdıra bilərsiniz. Aha. Belə bir rəqəmlər var. Rəqəmlər yazılı. Yenə də tuşları notalamaq üçündür bu da. Bu şəkildədir yəni. Bu kalimbanın satışını Azərbaycanda biz həyata keçirə bilirik. Yəni sifarişlə gətirə bilirik. Kimə ehtiyac olarsa səhifə ilə əlaqə saxlayıb, yəni ala bilər, əldə eləyə bilər.